ilk tələbəmizlə bütün uşaqlarımızı, futbolçularımızı təbrik edirəm. Birazdan yenə çatışmamazlıqlar var idi, amma yenə də əzimkarlıqla, sonra istəyinə qələbə bizim oldu, şükür Allah. Çox sevinirəm qələbəmizə. Qələbəmi də hər sevgili sadəcə daim ürəyimizlə döyünən həm tərəfdarlarımıza, həm ürəyi həmişə bizlə olan başqanımıza. Müdafiəmizin belə deyim də, biraz inamsız olunu məcbur elədi o səhvləri yola verir. Sadəcə müdafiədə bizdə o səhvlər olur. Şükür Allah, ikinci hissədə təkrarlanmadı və komanda özündə qüvvət axıb ikinci olunur. Deməli, belə deyim, ona baxılacaq elə, yəni futbolçu tərəfdən deyir ki, mən orada belə böyük bir günah iş görmədim. Ona baxılacaq, həqiqətən orada qırmızı alıb, hökmən cəzalanır.